Salam dostlar, bugün sizlerle beraber Ramal'ın Tapdığ'da çok büyük bir kendi göstereyim size. Ve hokkalar verir bu kənddə. Mən də istedim ki sizlə bir açıb baxın. İlk özümüz yaxşı keçirək. Hava durumu. Bilirəm. Açık. Bitti ki. Deməli, gördüyünüz kimi Ramal kəndi çox gözəl eləyib. Yəni bilmədiyim bir səbəbdən dolayı çox kasır telefon. Yəni heç belə olmazdı. Bura özünə ait bir dənə yol seçib gördüyünüz kimi. Ondan bunu elə bildim, belə seçib, amma bu göydən uçuş məncə. Neyse, gördüğünüz gibi kent həqiqətən çox böyükdür. Yəni normal kəndlərdən çox ev var gördüyünüz kimi. Hətta yol tam suyun yanına qədər gedir. Tam bura. Yani diyebilirim ki burada da düz bir de çimler olsaydı. Bence devam ederdi. Devam eləyərdi həqiqətən də. Gördüyünüz kimi yəni inanılmaz bir dərəcədə Böyle taptım. Zanlı halda girdi oyna. Böyle kütap da ondan kreatif etmiş. Pro'da. Gördüğünüz gibi birçok evler falan filan var ya, Rama akıllıq eləyib özünə bir ev elədi. Yəni biz elə onun öz evinə gəlmişik. Bilirsiniz, sizlərlə beraber bu eve girək. Ben onu götürdüm ki hiçbir şey sındıramıyorum. Değil mi? Kıramıyorum sen. Ancaq bunu götürürək birazdan evi. Çünki kıramıyorum. Bu birimizdi bak. Baxın mis eləyib. Çox məntiqli. Sonra gözəl üst katı var. Üst katdan çıxır. Baxın, evin burasını kəsib üst katda yer eləyib. Buradan da gedir istədiyi yerə. Sən Oradan da krallık yerine gir. krallıq. Məncə bura neyimlə? Bir dənə vagon düzəldəcəksən. Vagon aparacaqsan ora. Çok zeki. Ama orada da çox yer tutardı da. Yaxşı, buradan yeriyirsən deyək. Oha! Bura gəlsən, evin üstündən bir də keçirsən. Hele çiz bir de. Burada da yox. Bura... Sən burada ev eləyibsən? Öz evində ölçü bura. Buranın da özü ömeledim. Bu merdiven normalde normal taxtıydı. Rəngindeydi. Mən də yaşıl elədim bir. Şimdi oradan da girsin. Kral yerine gəlib çatdıq. Ama o kadar yol geldin düştün ya. Ay, qapılı. Ay, anam babam. Üstad bir tane. Neydi aşağıya baxam. Oh, gözəl. Belediye binasıdır bu. Belediye binası. Dostlar, benim aklıma böyle bir fikir var ki buranı bir tane de seriye çevirək, yani seriye çevirək ve böyle Emirhan'ın kimi? YouTuber kimi deyəsən. Ben izleştirdim ben bunu. Deməli, nətər seriya eləyəcəyik və hər bölümdə kəndi gelişdirəcəyik. Hətta əgər bölümlər keçsək, Söylenir yaxşı diye. gözdə zəhmət olmasın ama bölgüsünü kəsmiyoruz. Şimdi buradan gəlirik və buradakı yolu tam o adaya qədər apara bilərik. Və yaxud da tam bu yolu ilerletip ortaya bir dənə ada qura bilərik. Yani belə bir fikrimiz var. Və Bizim de böyle fikrimiz var mən. Oradan yol edip o bizi adayacak.
oraya da öz istediğimiz köy eləyək. İndi belə məsələ var dostlar. Sizə açığını deyim. Biz qoşula bilmirik deyə maalesef belə bir məsələ olacaq. Aramızda seçəcəyik başqanı və məsələn video vaxtı danışanda Ramal elə mənim yanımda olduğuna görə mənim yanımda elə icazə istəyəcək və öz sırası gələndə təbii ki, nə tədiyək işin eləyəcək. Gəldik bir dəqiqə. İndi sizlərlə beraber başqa şeylər deyəcəyik. Məsələn, qısaca bunu deyim ki, bu videoda mənim açıq fikrim odur ki, özümüzə bir dənə ev eləyək. Yəni ciddi deyirəm ki, hələ özümüzün belə bir dənə evi yoxdur. Çünki Ramal buranı tapmışdı və mən də bir şey deyəməmişdim də ev zat eləyim deyə. Ona görə necə deyim sizə olmamışdı. Ona görə evimiz çox gözəl bir ev tapmalıyıq. Yəni gözəl bir ev tapmalıyıq ya da ev tapanmasak məcbur özümüz ev düzəldəcəyik. Bu evlər ciddi dərəcədə kiçikdir. Həqiqi deyirəm ki, ciddi dərəcədə bu evlər kiçikdir. Güncelləmədən əvvəl, böyük güncelləmədən əvvəl beləncə deyirik. Yəni ama büyük güncellemeler geldi aslında. Neyse. Anlaşılan özümüz bir tane ev eləyəcəyik. Ve benim aklımda çok güzel bir fikir var. Bu ev biraz yüksek gibi gözüküyor. Bu ne dala? Ben de deyirəm ne? Neyse. Burada dostlar önce benim bir fikrim var ki necə deyim, özümüz ev quraq ama özümüzə yaxşı bir dənə yer tapmalıyıq. Yəni yaxşı bir dənə yer tapmalıyıq. Bu yerdə nətər deyim? Yəni ev düzələ biləcək bir yer olmalıdır. Aha! Tapdım. Tam olarak bura. Yani belki düzəltmə lazım olabilir belki de ama yine de ben onda bir ev düzəldib gəlim. Dostlar, təxminən biraz şişdi və ev uzunluğu oldu. Yani tam bilmiyorum ama yani biraz olsa da en azından evlenme becerilerim var. Yani geldim mi başlayabilirsin sonra olabilir. Şimdi burada bazı şeyler yeməliyiz. Qapını niyə qoymadın? Qoyuram. Bir qapının sökükləri yox diye. Yerinə divar qoydular. Ne? Yok. Aman. Yazın arkadaşlar. Hayır ya. Ya içine kapı koyacak bir şey olmaz. İkili kapı koymaya göre sebettirisiz olur. En basit bir şey. Tüm şeyler berbat. Bitirəcə olmaz. Elə bir şeysən. Elə bir Əslində böyük olmasın. Zəmi, sən necə şeysən? Onsuz evi 2 qatlı eləyir. Bilmirəm. Hər videoda.
Bu sefer fərqli eləyəcəm. Siz də əski videolar bilirsiniz də eləmişdi. Bu sefer gizli gireceğiz. Kapışmasında eləmişdi. Yapın. Yapmışdı. Ne burada ev eləmişdi də. Yani daha bu resim var ha. Onun için burada oldu. Ve korktu oldu. Prosta bu sefer çok fərqlilik olacaq. Çünki iki qatlı ev eləməyəcəm. Üç qatlı ev. Uşaq yıkıldı. Yani bir de gizli yer yazı. Uşaq rəhmətliyə getdi. Korup. Neçə qatdı? 3 qatlı. Zəhriman. Of. Dostlar sizden inanılmaz derecede çok üzül istiyorum. Bir de fikirləşirəm ki, özümüzə dağın içində veririk. Sənin ev üç qatlı olacaqsa mənim üçün. Mən desən 4 qatlı. O iş biraz uzundu. Çünki bir konsertdə qoyulacaq. Yəni əvvəlki rahatlıcı şey. Yakkas kapışması eləyim. Ama da elə bilməyəcək. Ama O əvvəllər idi. yani bəlkə atan çox məşhurdur. Ramal, düzəlmiş olsa sadəcə video var. Çok Məncə bu uzun vaxt getdi. Məncə Sami bu evi üç qatlı eləyəcəkdi. Məncə bu Dostlar, indi evi tam bitirmirəm. yani bəlkə deyirəm yəni sıxılası. Nə danışırsan sən? Mən danışıram ki, evi videodan sonra eləyəm. Gündə mü diyelim? Koordinatı alalım. Koordinatı alalım. Olmuyor. Niye? Respawn çəkəcəyik də onda. Yatıbsan sən heç? Onda respawn çəkəcəyik. Elə yatmaq demirəm, oyunda deyirəm yatıbsan. Bu nasıl? Mən də deyirəm nasıl olacaq? Köy üzərində bəzi evlər yıxılacaq. Çox kiçik evlər olar. Bak yıkma da. Bu 4 bucaqlı çox. Bana şöyle. Yemeğe yoksun. Böyle. Ne kadar uzun derler. Milyonlar. Bak. Burada kızım var ha. Hə. İndi dostlar bildim. Ne oldu? Bu bir metal. Yoksa mı? Valla. Yanmalı. Az önce bakın dostlar. Bunun bir yan buranı patladı.
eləmədim. Yenə də mən bura gəlmək istəmirəm də. Bu məhdurdur da. Dəqiqə. Bu meteordur səndən. Həqiqətən. Məhdursan. Davamı yaxında dostlar. Meteor niyə saldı? Hər şeyi öyrənəcəyik. Sağ olun, salamat qalın.